Salam əziz dostlar, hər kəs böyük bulaq kanalına xoş gördük. Dostlar, bugün sizlərlə CoinMarketCap və Binance Birjas tərəfindən bizə təqdim olunan 5 dollar dəyərində Pulse Token qazanacaq. Dostlar, video başdan sona qədər diqqətlə baxın, nələri necə edirəm, hamısı diqqətlə izləyin ki, sonra heç kim yazmasın ki, bəs mənə coin gəlmədi, mən baxdım düzdamda heç bir coin yoxdur. Ona görə dostlar, əvvəldən sona qədər videoya diqqətlə baxın və izləyin. Bir də dostlar, aşağıda Telegram kanalımın linkini yerləşdirəcəm. Bu kanalda dostlar, bildiyim bütün proyektləri ilk öncə bu kanalda yayınlayıram. Odur ki, hamıdan öncə xəbər tutmaq üçün bu Telegram kanalıma da abunə ola bilərsiniz. Belə dostlar, başlayaq. CoinMarketCap-da kim qeydiyyatdan keçməyibsə aşağıda linki yerləşdirəcəm. Çox sadə bir qeydiyyat prosesidir. Daxil olsun. Burada dostlar, siz dili dəyişə bilərsiniz. Misal üçün, mənə türk dilində, siz də rus dilində, ingilisində hansı dilə siz çevirə bilərsiniz. Burada qayıt olur. Buranı tıklayırsınız. E-mail postanızı yazırsınız. Daha sonra şifrənizi yazırsınız. Bura quş qoyursunuz ki, CoinMarketdən kapıdan hər gələn bildirimlərə razıyam və hesab oluşdur tıklamaqla qeydiyyatdan keçirsiniz. Qeydiyyatdan keçirdikdən sonra səhv nömrənizi göstərdiyiniz e-mail ünvanı məktub gəlməlidir. Hər ehtimala qarşı baxarsınız. Onu da açıb təsdiqləyirsiniz və öz akkauntunuza daxil olursunuz. Belə və Binance-da da kimsə qeydiyyatdan keçməyibsə, Binance birjasını da aşağıda linkini yerləşdirəcəm. Burada da mütləq qeydiyyatdan keçin. Qeydiyyat olduqca çox sadədir Binance-da da. Dostlar, burada dediyim ki, öz akkauntunuza daxil olandan sonra burada öyrən və kazan var. Yəni ki, həm coin haqqında məlumat alırıq, həm də ki, həmin coindən qazanırıq. Buranın üzərində tıklayırsınız, bu dostlar, bu axırıncı bölmə və kazan. Buranı tıklayırsınız. Burada gördüyünüz kimi bir çox coinlər çıxıb, demək olar ki, bunlar artıq sona çatıb. Bugün bizə Pulse Token var, həmin Pulse Token artıq live, yəni hələ ki gedir, bunu qazanmaq şansımız var. Bunun Earn Pulse var, buranın üzərində tıklayırsınız. Burada məlumatlar da istəsəniz özünüz baxa bilərsiniz, istəsəniz baxmarsınız, özünüz bilərsiniz. Və düşürsə ən aşağı Take the Quest var və buranın üzərində tıklayırsınız. Bunu da üzərinə tıkladınız və gəlirsiniz dostlar aşağı. Aha, daha doğrusu ortaya gəlirsiniz və burada CoinMarketCap Earn var. Buranın Start var. Buranın Start-ı tıklayırsınız. Bir daha Start tıklayırsınız. Robot olmamanızı təsdiqləyirik. Next vururuq. I agree vurursunuz. Yəni ki, qaydara razıyam. Buraya Yes tıklayırsınız. Aha, indi bura deyir ki, CoinMarketCap-da hansı e-mailə qeydiyyatdan keçmişsinizsə, həmin e-maili bura qeyd edirsiniz. Next vurursunuz. Binance User ID. Gəlin, onda daxil olsunuz Binance-a. Burada adam işarəsi var. Buranın üzərinə tıklayırsınız. Burada dashboard bölməsi var. Dashboardun üzərinə tıklayırsınız. Burada User ID-niz var. Bunu kopyalayırsınız. Üzr istəyirəm. Buranı kopyaladınız, kopirovat, qayıtdınız bura, start elədiniz və next vurursunuz. Dostlar, bundan sonra bizə suallar verəcək. Suallar dostlar, mən necə qeyd edirəmsə, siz həmin qayda ilə qeyd edin. Yəni, diqqətlə bax, əgər bir sual səhv qeyd elədinizsə, qayıdıb onu tezdən başqa variant seçə bilmirsə. Yəni, hər sualı cavab qeyd eləmək şansınız bizə dəfə. Bizə dəfə elədiniz, bir şey yox. Birinci sualın cavabı deyir, what is Polkastar, yazırsınız burada. Launched protocol memkix mix bu var ya bu ikinci buranı tıklayırsınız. Aha, deyir what is the number nə? Buraya yazırsınız IDO. İkinci sualın cavabı burada IDO-dur. IDO. Yəni səhv salmayın, ICO da var. IDO-nu tıklayırsınız. Öz avtomatik next eləyir o siz bölməyə. What is IDO standard for? Yazırsınız bura Initial Decentralized, nə bilim, nəsə belə bir şey. İndi mən dəqiq baxım. Ha, budur, Initial, ICO dostlar. Buranı tıkladınız, keçsiz növbəti bölməyə. Sonra deyir, where, nə bilim, AZ, nə. Buraya yazısı All of Above, yəni ki, axırıncı cavab. Buranı tıklayırsınız. Not Live On. Buna Avalanche yazırsınız. Avalanche-dir, nədir? İngilisində mən o qədər yaxşı bilmirəm. Nə yazışın, deyilişin, yaxşı bilmirəm. Yazsız avalans. Bunu tıklayırsınız, keçsiz növbəti bölməyə. What primary, nə bilim, role does, nə? Burada qeyd edirsiniz ki, deyə bunu. Görürsünüz ki, təxminən başlıqları eyni başlayır, amma burada whitelist for an IDO var. Buranı tıklayırsınız.
Geçiz növbəti bölmeye burada da 250 yazırsınız. Axırıncı sualı what's a minimum nesini yazıb özünüzü tərcüməyi baxıyarsınız diqqətlə. Bura 250'ni tıkladınız. Aha, indi bizə deyir ki bunu CoinMarket'də whitelist'də əlavə elə həmin linki ver. Onu necə eləyir? İndi onu da deyim sizə. Geri CoinMarket kapağı. Buraya yazırıq polls. Onsuz da burada aşağıda var. Hər ihtimalə qarşı mən yazdım. Bir də polls yazan kimi bu çıxacaq. Polka starter nəsə coin adıdır. Və burada bu ulduz işarəsi var. Ha. Bunun üzərinə quş qoyursunuz. Yəni ki bunu biz izləyirik. Bu tokeni. Qoyduq quşumuzu. Qayıtdıq. Bu adam işarəsi var. Bunun üzərinə vururuq. İzləmə listesi var. Buranın üzərinə tıklayırıq. Daha sonra burada daha fazla var. Daha fazlanın üzərinə vururuq. 1, 2, 3-cü bölmə dostlar. Səhv salmayın. Edit var. Editin üzərinə vururuq. Bunu buradan kopyalayırıq. Buraya yapışdırırıq. Bunu buradan açırıq. Save change vururuq. Yəni dəyişikliyi yadda saxla. Daha sonra paylaş vururuq. Bunu kopyalayıq eləyirik. Gətirib yapışdırırıq bura. Və bu yanda işimiz qutarır və submit tıklayırıq. Və düşürük yenidən ən aşağı dostlar. Burada təsdiqləmək olmalıydı. Haradasa. Aha, belə. Və bu robot olmamızı bir daha təsdiqləyirik burada. Submit form vururuq. Biraz gözləyirik. Deyir, thank you. Sizin cavabınız, kartınız göndərildi. Neysə, dostlar dediyim qayda ilə mən hansı suallara necə cavab vermişəmsə siz də həmin qayda ilə cavab verirsiniz. Burada bunun vaxtı olmalıydı. Görüm haradadır onun vaxtı. Bir daha baxım. 800 gün yoxsa 900 gün qalmalıdır. Dəqiq yarımda deyil. Bir publish 720. Aha. Dostlar bir də baxım buna. Öyrən, kazan. Görüm podcastların bitmə vaxtı nə vaxtı idi? Bir daha tıklayaq bura. Aha, 8 gün 21 saatdan sonra təxminən 9 gündə belə deyək. 9 gün vaxtımız var, daxil olub qazana bilərsiniz. Dostlar, bir də onu deyim ki, mən hansı qayda ilə cavablamışamsa, bu cavab kartını siz də həmin qayda ilə cavablarınızı verin. Dedim ki, əgər sualın birinə səhv cavab versəz, qayıdıb yenidən eyni sualı təkrar cavab yazmaq haqqınız yoxdur. Yəni, diqqətli olun cavabları yazarkən, bir də yəqin ki, 9 gündən sonra bizim bu 9 olmasa yəqin bir 10 gündən sonra bu polkuslarlar bizim binas birjamıza gəlib çatar, əgər hər şeyi düzgün etmişiksə. Dedim ki, Telegram kanalıma da abunə olmağı unutmayaq dostlar. Bir də Roy Token barəsində video çəkmişdim. Bu proyekti qaçırma başlığı belədir. Bu proyektdə də mütləq iştirak edin. Çox qazançlı bir proyektdir. Qeyyətdən keçdiyimiz üçün bizə 5000 TKN nəsə bir coin var. Onu verəcək və 5000 dənə də ROY verəcək. İkisi bir yerdə 10 dollar pul eləyir. Hər həftənin ikinci günü balansımıza yatır. Nəsə sualınız olsa dostlar, kommentarda bildirin. Dediyim kimi, sualları video başdan sonra qədər diqqətlə baxın ki, heç bir sual qalmasın sizdə. Yəni sualları dəqiq cavab verin. Nəsə də sualınız olsa dostlar, yenidən deyirəm, kommentarda bildirin. Kanalımıza da abunə olmağı unutmayaq. Video vaxtınız üçün bir də hər ikisə təşəkkürlər. Sağ olun.